görkəmli alim, müdrik müəllim, 80 illik ömür kitabı halallıqla, ləyaqətlə və şərəfli yazılan insan Əjdər Ağayev. Nə lazım bu dünyanı dolanım? Sevgili cananım öz elimdədir. Özgəsiylə nə alışım, nə yanım, ömrümə həyanım öz elimdədir. Doğma yurtda gözəl çoxdur yüz ilə, özgə yurtda tapan maram yüz ilə, nə işim var əllisi ilə, yüz ilə, o bircə heyranım öz elimdədir. Əjdər Ağayev 1937-ci ildə Salyan rayonunun Qırmızıkənd kəndində andım. 1953-54-cü tədris ilində Salyan şəhərindəki 2 nömrəli orta məktəbi müvəffəqiyyətlə başa vurduqdan sonra indiki Azərbaycan Dövlət Pedagoji Universitetinin Tarixi Filologiya Fakültəsinə qəbul olub. Çoxları kimi sadə tələbə ömrü yaşayıb, arayıb, axtarıb, yuxusuz gecələr, narahat gündüzlər keçirib. Tarixçi kimi düşünüb daşınıb, filoloq kimi ruhən qidalanıb, hər iki ixtisasın incəliklərinə yiyələnərək arzusunda olduğu müəllimlik peşəsinə qovuşub. Ali Pedagoji Məktəbi əla qiymətlərlə bitirdikdən sonra Salyan rayonunun kənd məktəblərində müəllim, tədris hissə müdiri, ictimai əsaslarla rayon təhsil şöbəsində inspektor metodist kimi fəaliyyət göstərib. Və o illərin o xoş xatirəli insanlarından biriyəm ki, mənə ən gözəl, mənim qrupuma ən gözəl tanınmış alimlər və müəllimlər dəstəyir. Bu sırada mən qeyd eləmək istəyərdim professor Mikayıl Əfəlini. Gözəl nitqi vardı, çox gözəl. Şairliyi də vardı, amma bizə dəstəyəndə şairlik eləmirdi. Türkiyənin böyük sülsevər oğlu Nazım Hikmətin dostu idi, yaxın dostu. Sonra Nazım Bakıya gələndə bizi də tanış elədi Nazım Hikmətlə. Ondan sonra bizə dərsləyib yazıcı İsmail Şıxlı uzun illər. Uzun illər deyəndə 1-2-3-cü kurslarda xarici ölkələr edəbiyyatla dərsləyirdi. Və ən gözəl müəllimlərimizdən biri Rus edəbiyyatı müəllimi Şıxəli Qurbanov idi. Mən bunların sadəcə adını sadalamaq istəmirəm, amma hər birisi bir aləm idi, bir dünya idi. Və bizə dərsləyib, deməli, Əruzdan Əkrəm Cəfər. Əkrəm Cəfərin mühazirələri sanki musiqili idi. Sözü də musiqidir içərisində. O qədər gözəl, valih olmamaq mümkün deyildi bu mühazirələrə. Mən elmi tədqiqat vərdişlərinə Ali Məktəbdə Ahmet Abdullayevin və Mikayıl Rafilin seminarlarında alışmışam. O qədər gözəl seminarlar keçirdi. Və demək istəyirəm ki, çox zəngin oldu, mənəvi zəngin, elm, bilik zənginliyi, böyük insanlarla təmaslar və bu insanlar da bizə o evlad kimi baxırdı, dost kimi baxırdı. Və o günlərlə biz yaşayırdıq sabahımıza inanaraq və o inan da öz yerini tutdu. Hər birimiz öz sahələrimizdə tanınan mütəxəssis ola bilir. Əjdər Ağayev pedagogikanın nəzəri metodoloji məsələlərinin də tədqiqi ilə məşğul olub. Xüsusilə pedagoji elmin anlayış terminologiya sisteminin, təlim-tərbiyənin metodlarının təkmilləşdirilməsi ilə bağlı dəyərli fikirlər söyləyib. Pedagogika terminlərini dəqiqləşdirmək vacibdir. Tərbiyənin metodları, tərbiyənin prinsipləri və onların təlim-tərbiyə prosesində reallaşdırılması, müasir dərs necə olmalıdır kimi yüksək elmi nəzərə əhəmiyyət daşıyan məqalələr yazıb. İlkin müəllim hazırlığının təkmilləşdirilməsi ilə bağlı onun ideya və fikirləri həmişə maraq doğurub. Bu sahədəki fəaliyyəti təqdir olunub. Onun nəzəri tədqiqatları praktik dəyərliliyi ilə daha çox diqqəti cəlb edir. O, araşdırmalarının nəticələrini ali pedagoji təhsilə tətbiq edərək ali pedagoji məktəblər üçün pedagogika kitabını yazıb. Mənim tədqiqatlarımın əsas ideyalarından biri vətəndaş təhsili və tərbiyyəsi məsələsidir. Mən vətənpərvərliyə, vətəndaş mövqeyinə, dövlətçiliyə tədris prosesində pedagoji vasitələrdən istifadə edərək yüksək yer verilməsinin tərəfdarıyam və onu da əsərlərimdə göstərmişəm. Və mənim əsərlərim, indi bu kitablar çoxdur, 40-dan artıq kitabdır. Burada pedagogika dərslikləri var, insan və cəmiyyət dərsliyinin
8-ci sinifdən 11-ci sinifə qədər mənim redaksiyam altındadır və müəlliflərdən də biri mənə və digər çoxlu belə vəsaitlər var. Bunların içərisində deməli bu kitablardan əlavə samballı məqalələr var ki, bu məqalələrin bir çoxu digər dillərdə də çap olunub. Xüsusən Moskvanın Narodnaya Prozvayna jurnalında və digər jurnallarında. Professor Əjdər Ağayevin yaradıcılığında uşaqlar üçün yazdığı şeirlər, hekayələr mühüm yer tutur. Bədii yaradıcılığa keçən əsrin 50-ci illərində Azərbaycan Pioneri qəzetində dərc olunan İlk və Son Mahnı adlı hekayəsi ilə başlayan pedaqoq alim bu sahədə də maraqlı yaradıcılıq yolu keçib. Gənc nəsillə bağlı arzu və düşüncələrini, uşaq həyatı ilə bağlı müşahidələrinin nəticələrini, Sülh gəmisinin kapitanı, Payız, Kosmos və mən, Bala dadı bal dadı, Ceyran nənəm, Gəlirəm gözlə məni, Allahın haqq bəndəsiyəm, Pişik balasının səhvi kitablarında əks etdirib. Bundan başqa 10-15 dil bədii əsərlər kitabım var. Bala dadı, bal dadı, laf balacalar üçün. Ondan sonra gəlir Fərhadın rəsimləri, rəsmə həvəsi artırır orada. Ceyran nənə hekayələr kitabı, bu kitab ingiliscədə çap olunub, Azərbaycanda da çap olunub. Sonra Allahın haqq bəndəsi, yəni burada daha çox böyüklər üçündür. Gəlirəm, gözlə məni, belə bir böyük bir kitabdır və çoxu da lirik şeirlərdir, böyüklər üçün olandır. Sonra Pişik balasının səhvi adında bir pərdəli uşaqlar üçün piyesdir. Onu Səlyan Dövlət Kukla Teatrı səhnəyə qoydu, sonra məktəblər də səhnəyə qoydu. Və bundan əlavə mən Oqtay Rəcəbovla, Rəşid Şəfəqlə, Mehriban Əhmədov ilə daha çox, amma Süleyman Əsgərovla, Tofiq Quliyevlə, Cahangir Cahangirovla, hətta Moskvalı Dimitri Kabalevski ilə birlikdə mahnılar yazmışam. Sözü mənimdir, musiqisi onlarındır. Zəngin əxlaq və fəzilə sahibi olan Professor Əjdər Ağayevi, elmi pedaqoji ictimaiyyət, pedaqogika elminin nəzəri, metodoloji və təcrübə problemlərinin tədqiqi, tədrisi və təbliğində böyük xidmətləri olan pedaqoq alim kimi yaxşı tanıyır, onun elmi pedaqoji və ictimai fəaliyyətini yüksək dəyərləndirir. 2006-cı ildən Azərbaycan Respublikası Prezidentinin fərdi təqaüdçüsüdür. Əjdər Ağayev Azərbaycan Respublikasının əməkdar müəllimi, Təhsil Şurasının sədri, Sosial və Pedagoji Elmlər Akademiyasının həqiqi üzvü, Azərbaycan Jurnalistlər Birliyinin üzvü, Azərbaycan Yazıçılar Birliyinin üzvü, Aras Ali Ədəbi və Qızıl Qələm Media, Akademik Mehdi Hüseynzadə mükafatı laureatı, Beynəlxalq Dünya Sülh Federasiyasının Sülhün Səfri diplomunun sahibidir. Bu nailiyyətlər 80 illik şərəfli alim ömrünün zəhmət və istedad ilmələri ilə toxunan naxışlarıdır. Onun mənalı ömrü, zəngin təcrübəsi gənc tədqiqatçılar üçün dəyərli örnəkdir. Mən arzu edirəm ki, bütün insanlar yalnız yaxşını görüb yaxşılıqlar yaratmağa çalışsınlar. Rahatlıq üçün öz qəlblərində ancaq xeyirxah duyğularla yaşasınlar, bu xeyirxah duyğuları qəlblərində formalaşasınlar. Bizim o Avestadan üzvər gələn triadamız var ya, yaxşı və yaxud gözəl fikir, gözəl söz, gözəl əməl. Bax, buna çalışılsa, insan bircə şorkörəyi də olsa zövqlə, maraqla yaşayacaq. İnsanlar, böyüyən nəsil xüsusən istərdim ki, bu həqiqəti bilsinlər, öz həyatlarının qədrini özləri ziynətləndirsinlər. Mən bunu arz edirəm. Ey insanlar, həyatı gəl istedər. Dünya olsun başdan başa, al şəhək nəbnə çiçək. Xoş sözümüz, saf andımız, Dolaşsın diyor, diyor Sədaqətdə, məhəbbətdə Dünyada gözəl nə var?